Siyə başlayanda sən tamaşaçılarımız üçün artıq anonsunu verdin ki, sahələrinə dəyən zərərlə bağlıdır və indiki məqamda sığortası olanlar biraz rahatdırlar. Çünki onlara sığorta ödənişi ödəniləcək. Amma digərləri təbii ki, dəymiş zərərlə baş-başa qalıblar, belə də deyə bilərik. Özdə aqrar sığortanın əhatə etdiyi əkin sahələri 2 milyon manat zərərlə üzləşib. Görək bu ödənişlər hansı şəkildə ödəniləcək, sığortası olmayanların deməli sığortaya cəlbi bu belə də cəlb edilməsində bu proses necə rol oynayacaq? Mənə elə gəlir ki, artıq digər fermerlərdə bu artıq məsələlərdən mariflənməlidirlər. Çünki nəticə çıxartmalıdırlar. Bu cür riskləri var və hadisə baş verəndən sonra çətin vəziyyətdə qalırlar. Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri müavini Firdovsi Ağaşirinov indi canlı bağlantıdadır bizimlə. Firdovsi bəy, salam. Salam, xoş gördük. Firdovsi bəy, bildiyimizə görə aqrar sığorta belə deyək də, aqrar sığorta əməkdaşları, ekspertləri artıq ərazilərdə olublar, bəzi detallarla yaxından tanış olublar. Ümumiyyətlə, son xəbərlər nədən ibarətdir? 2 milyona yaxın zərər baş verib, 2 milyon manatdan söhbət gedir. Son prosesləri bizimlə bölüşün zəhmət olmasa. Təşəkkür edirəm vaxt ayırdığınız üçün belə bir aktual bir məsələyə. Əkin ərazilərinə kifayət qədər böyük həcmlərdə zərərlər vurub. Təbii ki, əkin ərazilərinin müəyyən bir hissəsi sığortalı olan ərazilərdir və sığortalı olmayan ərazilər mövcuddur. İstər fondun rəhbərliyi, istər mütəxəssislər, eyni zamanda fondun əməkdaşları zərər dəymiş ərazilərə səfər həyata keçirdilər və fermerlərimizlə görüşlər oldu və həmin zərər dəymiş ərazilərə baxışlar və qiymətləndirmələr həyata keçirilir. Ümumiyyətlə qeyd eləmək lazımdır ki, sel və su basması riskindən, yəni Neftçala, Cəlilabad və Masallı rayonlarında hadisələr baş verib. Xüsusilə də qeyd eləmək lazımdır ki, Neftçala rayonunun Xəzərkənd kəndidir, Cəlilabad rayonunun Göytəvə və Maşlıq kəndləridir. Masallı rayonunun Buradgah kəndində bu riskə məruz qalan fermerlərimiz var və kifayət qədər böyük ərazilərinin su altında qalmaqları yəni, müşahidə elədi. Hətta yəni, elə bir vəziyyət mövcud idi ki, həmin ərazilərə fiziki olaraq yaxın durmaq da mümkün olmurdu. Artıq o həmin ərazilər su altındadır. İki istiqamətdə zərərin qiymətləndirilməsi prosesi həyata keçiriləcək bizim mütəxəssislərimiz tərəfindən. Birinci növbədə həmin zərərin baş verməsi faktının təsdiq olunması üçün həmin mütəxəssislərimiz ərazilərdə olurlar və həmin ərazidə baxış keçirdilər ki, həqiqətən də bu hadisə baş verib və real olaraq zərərlər mövcuddur və biçindən öncəki baxış mütləqdir. Yəni, biçinə yaxın bizim fermerlərimiz, biz artıq məlumatlandırmışıq ki, biçinə yaxın həmin fermerlər bizə müraciət edəcəklər. Yenidən bizim ekspertlərimiz artıq o ərazilərə səfər edəcəklər və real zərəri həmin zaman qiymətləndirəcəklər ki, məhsuldarlıq hansı dərəcədə azalıb və fermerlərimizə hansı dərəcədə zərər dəyib. Firdovsi bəy, bu hadisə digər fermerlər tərəfindən necə qarşılanıb? Artıq onlardan sığortalanma ilə bağlı müraciətlərin artımını müşahidə edə bilirsiniz? Bəli, artıq belə deyək, iki kateqoriya fermerlərimizə sığortalananlar və sığortalanmayanlar və sığortalanan fermerlərimiz bu Aqrar Sığorta Fondunun dövlətin yəni Cənab Prezident tərəfindən təsis olunmuş belə bir mexanizminin fermerin yanında olduğunu artıq fermerlərimiz hiss edirlər. Fermerlərimiz bunu hiss elədikcə artıq indi tutaq ki, 10 hektar ərazisini sığortalayan fermer və zərər görübsə, artıq növbəti il üçün artıq o deyir ki, mən bütün ərazilərimi sığortalayacağım. Artıq dövlət tərəfindən formalaşdırılan bu mexanizmin işlədiyinə və daim belə bir zərərlər olduğu təqdirdə fermerə dəstəyin olacağına və fermer öz fəaliyyətini davam etdirəcəyini,
fermer artık bir daha müşahidə edir və bir daha bu onlar üçün bir sübut belə deyək, sübut oldu ki, artıq bu mexanizm işləməklə dövlət onların yanındadır və zərərləri olduğu təqdirdə dövlət tərəfindən onlara ödənişlər olunacaq. Və sığortalamayan fermerlərində yeganə bir peşmançılıq var ki, kaş ki biz də sığortalayardıq. Əlbəttə, başına gələn başmaqçı olar. Belə bir misal da var bizdə. Və son olaraq yeniliklərdən danışaq. Sığortalanan bitkilərin sayında bir artım gözlənilirmi? Yəni, daha böyük bir təkliflə say baxımından çıxış eləyəcəkmi Aqrar Sığorta Fondu? Bəli, mən qeyd eləmək istəyərdim ki, ümumiyyətlə bir tarixçiyə baxaq. Tarixçəmiz ondan ibarət ki, aqrar sığorta mexanizmi işə düşdüyü zaman 14 bitkinin sığortalanmasını həyata keçirdirdi. Dekabrın 21-də, 2021-ci ildə Nazirlər Kabinetinin qərarı çıxdı və həmin qərarla artıq bitkilərin sayı 14-dən 41-ə qalxdı və 41 artıq bitki sığortalanması mümkündür. Və 2022-ci il üçün aqrar sığorta fondu tərəfindən qarşıya bir hədəf qoyulub ki, bu 41 bitki ölkənin 96% əkilən ərazilərini əhatə edirsə, artıq hədəfimiz ondan ibarət ki, ölkədə əkilən bütün bitkilər, yəni 100% sığortalanma üçün müraciət etmək istəyən fermerlərimiz artıq bütün bitkiləri sığortalanmağı hədəf kimi qoymuşuq. Yəni yeniliklə qarşıda gözlənilən yeniliklər bundan ibarət ki, ölkədə elə bir bitki olmayacaq ki, sığortalanması mümkün olmasın. Zaten bu günləri 41 bitkinin sığortalanması mövcuddur. Həmin 41 bitki ölkənin 96% əkin sahəsi deməkdir. Biz sizdən yenilikləri gözləyirik və bu yeniliklər icra edildikcə xəbərləri sizdən alacağıq. Çox sağ olun. Təşəkkür edəm, uğur olsun. Firdovsi Ağaşirinov birbaşa bağlantıdaydı. Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədr müavini ilə danışdıq. Və dedik ki, deməli, 2 milyon manata yaxın zərərlə üzləşib, aqrar sığortanın əhatə etdiyi əkin sahələri və ödənişlər icra ediləcək. Baxaq görək. Əlbəttə.